2024-cü il sentyabrın 2-sində Ermənistanda revanşist qüvvələrin, qondarma rejimin tört öküntülərinin Azərbaycanın suverenliyi və ərazi bütövlüyünü təhdid edən təxribatçı açıqlamalarını, o cümlədən qərbdəki havadarlarına arxalanaraq yenə beynəlxalq təminat altında Qarabağa qayıdışdan dəm vuranların biz Qərbi Azərbaycanlıların qayıdış hüququnu danmasına kəskin şəkildə pisləyirik. Qərbi Azərbaycan icması son vaxtlar bir neçə dəfə Ermənistan hökumətindən öz ərazisində Azərbaycanın suverenliyinə qarşı çıxan qüvvələrin fəaliyyətinə son qoyulması ilə bağlı çağırış edib. Görünən odur ki, Ermənistan hökuməti nəinki bu addımı atmır, əksinə üzdə sülhdən danışaraq kənarda anti-Azərbaycan addımlara rəvac verir. Qərbi Azərbaycan icmasının Ermənistanın suverenliyini və ərazi bütövlüyünü təhdid etmədiyi halda özünü dırnaqarası mühacirətdə olan hökumət kimi qələmə verən qondarma rejimin tört öküntülərinin Ermənistanın sabiq xarici işlər nazirinin rəhbərliyi etdiyi dırnaqarası repatriasiya komissiyasının Ermənistanda belə rahat fəaliyyət göstərməsi qəbul edilməzdir. Bəyan edirik ki, Ermənistan bu təhlükəli siyasətdən əl çəkməsə, onda biz Azərbaycan Respublikasında mühacirətdə olan Qərbi Azərbaycan hökumətinin təsis edilməsi istiqamətində işlərə başlayacaq və bu xüsusda ilk olaraq yeni seçilmiş parlamentdə Qərbi Azərbaycana qayıdış komissiyasının yaradılması məqsədi ilə Milli Məclisə müraciət ünvanlayacaq.